Ay yarışsın. Ama işimiz gücümüz tökülüp kalıp yarışın vaxtı deyiniz. Qaqaş yarış nedir lan? Meselenirsin sen. Beni de getirmişsin buralı. Kimle yarışacağım lan ben? Qaqa Almanya'dan bir tane geçen yarışçı gelip. Sen videoyu görüp YouTube'da. Mercedes'le 2 tane BMW rəqabət aparmışsan. Bunda beyni çönüb. Bunun əzəli rəqibi BMW M5. Səndən özə çox kinlidir. Yani deyir nətər olur hə? Mercedes BMW'ni kəsə bilmir. Allah bunun başı gedib bir sən ol. Allah mən BMW'yə də xoşum gəlir. Mercedes'i də lan mən rəqabət aparmıram. Allah prosto keçdir. Lan mən sürənəm də lan. Gör onu baş çatacaq ki lan mənim sürməyə. Ama bu ne inir ala mən qabağında hoqqa verir ki ala bu. Ala mənlə sürmək istəyir bu. Ala bu ne inir ala sönür bu hoqqadır ki ala bu nağar ala bu. Canavardır ala bu maşını. Ala bir dəqiqə çıxacaq üstümə sönür bir dəqiqə çıxacaq üstümə. Bu nedir ala bunda belə güc var imiş ala. Dəqiq mən bunu keçə biləcəm. Ala yavaş. Seni minimil saxladı ala. Profesional sürücü deyə qaqaşım bu profesional. Ala yavaş, ay başın qaramdı sənin üstümə çıxdın ala. Gücə ol, gizə baxın üstümə çıxın ala, başqa edib ala bunu sənin. Ama sən drift deyinirsən qaqaş, biz deyiniyək də ala. Bax gör ala, şun drift nətən eləyib. Bizi deyəsən fırlanmır ala sənin, bizə fırlanmır ala. Qaqa, manuşusun eləyibsə buna, qaqa, arxası atmır bunu. Qaqaşım bas. Yox ala, bu burcudmur ya arxasın, sənin burcudmur. Ala neyinir ala bu? At görüm ala dünya. Sönür ama sürüyenem ala sürüyenem. Sen polnu gazı ver qaqaşım ala polnu gazı ver. Ben gazı vermemişim. Sənə gücün çatmır ala mənə. Ala bas qaqaşım bas. Sənə gücün çatmaz ala mənim beləncinə. Arxaya fırladasan ala. Sənə sıxaram beləncinə burada başa düşdün ala məni. Ama biz dəni. Qaqaşım dəni. Ala yanırsın. Bunun dilini bilirsən sən. Bir dənə saxlayayım bunun qabağında. Come here qaqaşım come here. Drag. Getdik. Sür. Geçin. Pistə salaq. Hop. Düzgün döndən köşkəyinsən. Çəni qaqa. Ona çəni. Okay, let's go. Mercedes killer. Bunları mən bilirəm nə qaracam. Bu BMW-lər zəif olub, Mercedes-i uduzub. Mən Almaniyadan durub gəlmişəm öz maşınımla bu Mercedes-i keçməyə Azərbaycana. Come on. Ama come on eləyəcəm səni bir dəqiqə gözü görüm ala. Qaqa, ingilis dilində ona qədər sayə bilirəm bax. 1, 2, 3 deyəndə deyəsən Siri idi, neydi ala? Go ondan. Yumuşdu. Qaqa bunun düz arxasında, bunun düz arxasında Almaniyadan gəlib alan Azərbaycanlı keçmək istəyir. Ala sən kimsən ala? Qəşəng bas. Hoppa. Gözlə bir damca özünə güvənsin, normal sürsün. Pol direyə geçsin, tormuz. Qəşəng tormuz qaz. Ala sən. Baba. Hop. Bas qazı. Qəşəng. Normal şəkildə. Düzəl. Sönür sürürəm ala deyəsən bunu. Gözəl qaza prosto normal şəkildə bas. Saxla tormuz qaz. Qəşəng. Ver. Bas geçsin. Qəşəng. Hop. Ala düzəl. Oy dedəm vay ala. Ne inədim ala mən sənir. Düzeltdim maşını. Come back. Geç səni. Damza arxaya ver. Şo. Getdi. Bas. Qəşəng. Polla bara çıxdım bunu. Polla bara tormuz. Tormuz qəşəngsən. Döndür. Ola keçdi məni yenə. Bas getdik. Qaqa bu da sürəndi. Yəni sönəndirəm bu da sürəndi. Prosta mənim kimi yoxdur ala. Mən bu maşının ümumiyyətlə hakimiyyətini bilirəm. Hakimiyyətini. Getdi ama bir dənə beləncinə qazı bas tormuz qaz ona. Getmədi sənin. Mən istədiyim kimi getmədim. Qəşəng hələ ki uduzmamışam. Bas. Qəşəng ola dağıldıyəsən. Dağıldı yala sənə.
Qaqaşlar, hazır. Qaqa, NSP-miz deyəsən işləyir ha bizim, hə? Mən NSP-ni işləməyi istəmirəm axı. Bayaqlar NSP sönülü deyil ki. Allah beynəlisin, Allah NSP-siz. Qaqaş, arxası biraz çox qasacaq ama. Olsun ama tam gücü mən almaq istəyirəm buradan. Tam gücü almaq istəyirəm. Bir dənə reskri tutun. Of, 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 of. Yavaş, yavaş, anı qabağımda tormuz vermə. Qabağımda tormuz vermə. Qaşaysan, qaşaysan. Bas, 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 bas. Pomlu, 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 pomlu. Dirən geçsin, dirən geçsin. Uf, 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 uf. Yavaş, yavaş, uyudu ona, nəfsdəydi ala bu. Dirənib ala, sənə qoymur ala keçməyə, sənə qoymur keçməyə. Ala, tormuz vermədi ala beləncinə. Uf, uf, getdi gizli yenə. Təkkər deyəz mənim. Qaşay. Oy, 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 oy. Qaşay, zala bunu istəyirdim da mən, zala bunu istəyirdim. Canavar kimi yandırır arxasını, sən öldürəm canavar kimi yandırır arxasını. İti kimi gedir ala bu, iti kimi, ala sənə qoy deyə üstünə. Qaşay, bir dənə belə, bir dənə də beləncinə. Hop. Döndər, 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 düzəld. Damay, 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 qaqaşım. Allah, imkan vermirəm mənə keçməyə bu. Qaqaş, gözlə indi bir dəqiqə. Bunu bir dənə məhv eləyim. Çünki beynim söndü, sənər beynim söndü. Keçəcəm bu dəfə. Keçəcəm, keçəcəm, qaqaş, keçəcəm. Normali, normali, çox sürətlə getmə. Qabaqda möhkəm bir döngə var, möhkəm bir döngə var. Getdi qaqalar, getdi. Bir dənə mən bunu keçim, siz də baxın da lan. Qabağımda tormuz yedi, sən o qabağımda tormuz yedi. Sən qabağda nəsə var, bilir bu. Bilir qaqaşım, bu sürəndir. Gözü, mən bu teleyə düşməyəcəm, Allah. Sən bir dənə normal oradan döndər. Normal oradan döndər. Qəşşəyə, uff, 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 uff. Ola, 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 ola. Bir dəqiqə diyan, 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 diyan. Uyda, uff. Nəfisdəydi ya lan, uyda. Qardaşım, Allah, mən nətər onu keçə bilmirəm, Allah, bunu həqiqətən sürəndi, Allah, bu da normal sürəndi. Normal sürəndi, qaqaş. Su, odaqlan, odaqlan, odaqlan. Bas, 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 pulunu. Pulunu bas, qaqaş, sən tormuz, tormuz, qaz. İmkan ver, Allah, imkan ver, keçim səni. Of, gəldi mən yenə keçdi. Damay, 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 hop. Bana qaqaş, imkan ver, döndürə bilim, Allah, mən. Hop, səviyyə. Qoyma, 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 qoyma. Hoppa. Qəşəy. Sonuncu pisliyimiz qəqəş, sonuncu pisliyimiz. Axırıncı rounddu. Keçdim səni. Ola, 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 ola. Deyəsən bu yarışa şey, heç kim qalib gəlməyəcək qəqəş. Ona iki günə qaldıya bütün maşına. No, no, again, again start, again start. Ala nə danışırsan ala, again start nədir? Ala görmüsən maşın nə gündədir? Ala iki günə qaldıya maşın sən öl. Güclə bir dənə düzəltdirmişdin ala, iki günə qaldı bütün maşınlar özüm verim ala. Benətçi şey olar ala. Qaqa gedək düzəndə, gedək repair, repair eləyək, ondan sonra qon qon eləyərik səndən. Yaxşı, maşınımı iki günə qoyub yer ala, again, again ala, nə again ala, again vaxtıdır. Maşınlar azal qarşıdır ala, mənim başlıq.